Yorğun-yorğun hey baxır. Heç nəyi görmür gözü. Əl soyuq, ayaq soyuq, sönüb ürəyin közü. Tərpənir dil dudağı, anlaşılmır bir sözü. Görəsən son nəfəsdə nəyi istəyir insan? Əzrailli savaşda öz gücünü sınayır. Tükənməz arzuları, istəkləri sanıyır. Dönən çərxi pələyi zəmanəni qınıyır. Görəsən, son nəfəsdə nəyi istəyir insan? Nə əcəl öləydim, nə qurban kəsiləydim. Bu taleyin qismətin yazısını siləydim. Bilgi mənim varımdır, bir bunu da biləydim. Görəsən son nəfəsdə nəyi istəyir insan? Deməyin qəribəyəm, öyrənmək həvəsimdir. Dilimdən nə çıxırsa qəlbimdəki səsimdir. Ölüm olsa əlimdə söyləyərdim bəsimdir. Görəydim son nəfəsdə nəyi istəyir insan. Hamınıza deyərdim nəyi istəyir insan.